Qarabağ üzrə üç tərəfli işçi qrupu öz işini bərpa edib. Bu barədə Rusiya hökumətinin mətbuat xidməti məlumat yayıb. Məlumata əsasən avqustun 17-sində Moskvada Azərbaycan Respublikası Baş Nazirinin müavini Şahin Mustafayev, onun Ermənistanlı həmkarı Miger Qriqoryan və Rusiya Federasiyası Baş Nazirinin müavini Aleksey Overçuk üçtərəfli işçi qrupunun növbəti iclasında iştirak ediblər. İclasda tərəflər Cənubi Qafqaz regionunda nəqliyyat kommunikasiyalarının bərpasını, həmçinin 11 yanvar 2021-ci il tarixli üçtərəfli bəyanat çərçivəsində görülən işləri müzakirə ediblər.